Prezident İlham Əliyev Ramiz Mehdiyevi qəbul edib və ona Heydər Əliyev ordenini təqdim edib. Hörmətli Ramiz müəllim, siz uzun illərdir ki, müxtəlif məsul vəzifələrdə işləyirsiniz. Həm Sovet dövründə, həm müstəqillik dövründə ölkəmizin inkişafına böyük töhfələr vermişsiniz. Təsadüfi deyil ki, ulu öndər Heydər Əliyev sizi gənc yaşlarınızda önəmli vəzifələrə təyin etmişdir. Siz yaxşı bilirsiniz ki, Heydər Əliyev kadrların seçilməsində çox tələbkar və onun bir çox çox ciddi meyarları var və sizi gənc yaşlarında önəmli vəzifələrə təyin etmək onu göstərirdi ki, siz buna layiq ediniz. Siz gənc, istedadlı kadr kimi Ulu Öndərin rəhbərliyi ilə Sovet dövründə işləmişsiniz və müstəqillik dövründə. Sovet dövründə hatırlayıram ki, 70-ci illərdə siz Bakımızın əsas rayonu olan, o vaxt 26 Bakı komissarı adlandırılan, indi isə Sabayıl rayonunun birinci katibi təyin olunmuşsunuz və bu vəzifədə böyük uğurlar əldə etmişsiniz. Ondan sonra Ulu Öndər sizi Mərkəzi Komitəyə dəvət etmişdir və siz təşkilat şöbəsinin rəhbəri idiniz. Bu, Mərkəzi Komitənin bəlkə də ən aparıcı şöbəsidir. Çünki bu şöbədə kadr hazırlığı məsələləri diqqət mərkəzində idi. Heydər Əliyev Moskvaya, Palindroya işə başlayanda siz bilirsiniz ki, onun tövsiyəsi ilə siz Azərbaycan Mərkəzi Komitəsinin ideoloji üzrə katib vəzifəsində təyin olunmuşsunuz. Bu da çox önəmli vəzifədir. Yəni, bu ideoloji işlərə rəhbər edildi. Təbii ki, Ulu Öndər Heydər Əliyev əsassız olaraq bütün vəzifələrdən çıxarılandan sonra sizi də vəzifədən azad etmişlər və yalnız Heydər Əliyevin Azərbaycana hakimiyyətə qayıdandan sonra o yenə də sizi dəvət etdi. Bu, böyük bir inamın təzahürüydü. Çünki siz də yaxşı bilirsiniz, mən də yaxşı bilirəm ki, o vaxt bir çox kadrlar ki, Heydər Əliyev onları yetişdirmişdi, onlara böyük vəzifələr vermişdi. Onlar ona sadiq çıxmadılar. Və o kadrları o sonra, 93-cü ildə hakimiyyətə qayıdandan sonra onlara etibar eləmədi. Bir halda ki, sizi dərhal vəzifəyə təyin edib, onu göstərir ki, o həm sizə inanırdı, eyni zamanda o xalqımız üçün ağır illərdə siz Ulu Öndərə öz sədaqətinizi saxlamışsınız və onun rəhbərliyi altında işlədiyiniz dövr ərzində bunu sübut etmişsiniz. Heydər Əliyev tərəfindən Prezident Administrasiyası rəhbəri vəzifəsinə təyin olunmuşsunuz və bu çox önəmli və məhsul işdə böyük nailiyyətlər əldə etmişsiniz. Və son 16 il ərzində biz birlikdə işləyirik. Demək olar ki, hər gün əlaqədəyik, gündə bir neçə dəfə təmasdayıq. Və ölkəmizin uğurlu, hər tərəfli inkişafında sizin çox böyük və danılmaz rolunuz var. Mənim bilirsiniz, sizə böyük hörmətim var və siz həmişə dövlətçiliyi hər şeydən üstün tutmuşsunuz. Və bugün Azərbaycan dövləti inkişaf edir. Qarşıda duran bütün vəzifələr icra edilir və bu vəzifələrin icrasında sizin böyük rolunuz vardır. Ancaq həyat yerində durmur, 40 yaşınız da 80-i keçib və siz də həmişə deyirsiniz ki, gəncləri biz gələk, irəli çəkək, gənclərə yol verək ki, onlar da yetişsinlər ki, bizim inkişafımız uzun müddətli olsun. Və gənclər elə yetişməlidir ki, gələcəkdə onlar ölkəmizi layiqincə idarə edə bilsinlər. Gənclər milli ruhda tərbiyə olunmalıdır. İndi siz də yaxşı bilirsiniz ki, bu qloballaşma adı altında demək olar ki, bəzi ölkələrin, xalqların milli mənliyi elə bil ki, silinmə təhlükəsi ilə üzləşir.
globallaşma adı altında eyniləşmə gedir. Bəzi xalqlara yad olan dəyərlər aşılanır. Biz buna müqavimət göstəririk. Biz elə gənclər yetişdirməliyik ki, onlar vətənə bağlı olsunlar, xalqa bağlı olsunlar, müstəqilliyi hər şeydən üstün tutsunlar. Ona görə gənc kadrların qabağa çəkilməsi həm onlara imkan verir ki, təcrübə toplasınlar, həm də artıq yaşlı kadrlarda onlara öz məsləhətlərini verməklə onları düzgün yola istiqamətləndirirlər. Mən bilirəm ki, siz elmi işlərlə də fəal məşğulsunuz, bir çox böyük elmi əsərlərin müəllifisiniz və bilirəm ki, sizin də istəyiniz ondan ibarətdir ki, bundan sonra elmi işlərlə məşğul olasınız, sizin çox böyük potensialınız var və sizin müəllifi olduğunuz kitablar çox böyük diqqətə və qiymətə layiqdir. Xalq dövlət qarşısında göstərdiyiniz xidmətlərə görə mən sizi bugün dövlətimizin ən ali mükafatı olan Heydər Əliyev ordeni ilə təltif edirəm. Siz bilirsiniz ki, bu ordenlər bir çox hallarda xarici dövlət hökumət başçılarına verilir. Hər kəsə yox. Oradan da xalqımızın dövlətimizin dostlarına, iki tərəfli əlaqələrin inkişafında xüsusi rol oynamış dövlət hökumət başçılarına və ziyalılara, incəsənət xadimlərinə. Ona görə bu ordenin sizə verilməsi əlbəttə ki, xüsusi məna daşıyır. Siz buna layiqsiniz. İlk növbədə ona görə ki, uzun illər ərzində Ulu Öndər Heydər Əliyevə sədaqətlə və dövlətə sədaqətlə xidmət etmişsiniz və onun adını daşıyan orden sizə tam bütün əsaslar olmaq şərti ilə verilir və əminəm ki, siz gələcək fəaliyyətinizdə də ümumiyyətimizə bundan sonra da dəyərli tövhələr verəcəksiniz. İndi isə icazə verir, bu ordeni sizə təqdim edir. Şimdi bu günleri heyecan keçirdim. Ona göre de bazı fikirlerim var. Bunları çatırmak istedim. Heyecan olduğuma göre istedim ki bu fikirlerimi size çatırım. Mühtemelen Cenab-ı Prezident, size xüsusi teşekkür ederim. Beni devletimizin en yüksek mükafatı olan Heydər Əliyevin ordeniyle tertip etmişsiniz. Heydər Əliyev Azərbaycan tarixində yaşayıb yaratmış görkəmli ictimai və siyasi xadim sırasında bu milli lider səviyyəsinə yüksəlmiş yeganə şəxsiyyətdir. Onun adını təsis olunmuş o ali orden tərtib olmaq hər bir dövlət quruluşçusunun, hər bir ictimai və siyasi xadiminin arzu etdiyi ali mükafatdır. Bu tarixi məqamı mənə yaşatdığınıza görə bir daha sizə minnətdarlığımı bildirir. Azərbaycan inkişafında bundan sonra da yeni nailiyyətlər və uğurlar sizə arzulayıram. Müstəqil Azərbaycan dövlətinin banisi və qurucusu olmuş, xalqımızın qəlbində əbədi məskən salmış Ulu Öndər xatirəsi saydığım bu ali mükafat mənim həyatda nail olduğum və qazandığım ən böyük mükafatdır. Buna görə sizə, Cənab Prezident, bir daha öz dərin təşəkkürümü bildirirəm. Sizə məlum olduğu kimi, Cənab Prezident, həyatımın 54 ilini dövlət qulluğunda keçirmişəm. Onun 29 ilini ümumilli lider Heydər Əliyevin rəhbərliyi altında yaşamışam. Son 16 ildə isə bir vasitə sizin rəhbərliyiniz
altında çalışmışım. Hayata geçirdiğimiz siyasi, iktisadi, sosyal medanı kursun büyük uğurlu neseler verdiğini bir vasıta şahit olmuşum. Sizi silahtaşınız olarak çalışmışam ki, tavşaklarınızı vaxt itirmeden icra edin. Diyebilirim ki, sizin Cənab Prezident unikal siyasi şahsiyyat ve görkemli devlet rehberi kimi faaliyetinizi ve kıymetinizi gördüğünüz işler müayyen edir. Ümmet ve geniş ürəkli xalqımız buna büyük kıymet verir. Son 16 ilde Azerbaycan sizin rehberliğiniz altında modernleşerek yeni bir keyfiyyat mərhələsine qədəm qoydu. Ölkənin siyasi, iqtisadi, mədəni həyatı yeniləşərək kökündən dəyişildi. Bu da Azərbaycan xalqının həyatı səviyyəsini yüksəltdi, onun problemlərinin böyük qismini həll etdi və dövlət və xalqı vahid bir platformada birləşdirdi. Sizin nümayiş etdirdiyiniz pragmatizm, çevik və ağlı dövlət siyasəti sistemli və ardıcıl yanaşma ölkəmizin milli maraqlarını təmin olunmasında önəmli rol oynamış və onun müasir inkişafını təmin etmişdir. Dövlətin idarə olunmasında, milli maraqların qorunmasında nümayiş etdirdiyiniz uzaqgörənlik, prinsipiallıq, daxili siyasətdə təlqin etdiyiniz yüksək idarəçilik, ciddi və humanist yanaşma bir siyasetçi olarak sizin hem siyasetinizi hem de şahsiyetinizi karakterize eden âli keyfiyyatdır. Biz dünya tarihinde öz dəstik hattıyla dərin iz bırakmış, məşhur dövlət başçılarının simasında müşahidə etdiyimiz bütün əsas və ən yüksək keyfiyyatları bu 16 ildə Möhtərəm Cənab Prezident sizdə müşahidə etmişik. Tarix elə gətirdi ki, 3-cü milliyinin başlanacağında Heydər Əliyevin kurduğu müstəqil Azərbaycan dövlətini idarə etmək və gələcəyə aparmaq sizə nəsib oldu. Azərbaycanı modernləşdirmək, 21-ci əsrin çağırışlarının tələblərini nəzərə alaraq, xalqımızı öz ətrafımızda birləşdirərək dövlətimizi yeni inkişaf mərhələsinə qovuşdurmaq missiyası məhz sizə nəsib oldu. Bugün heç kim inkar edə bilməz ki, Cənab Prezident, siz bu ali və tarixi missiyanın ötəsindən layiqincə gəlirsiniz. Əgər ümumilli lider müstəqil Azərbaycan dövlətinin banisi kimi öz adını tarixə salmışdır, siz müasir və inkişaf etmiş Azərbaycan dövlətinin qurucusu olaraq tarixə düşmüşsünüz. Böyük dövlət təşkilatçısı olaraq siz xalqımızın daxili enerjisini ölkəmizin qarşısında duran vəzifələrin həlli üçün bacarıqla səfərbər etmişsiniz, edirsiniz də. Bugün Azərbaycan sizin sayənizdə inkişaf etmiş ölkələrin siyasətinə daxil olmuşdur. Çox şaxəli və uğurlu siyasi fəaliyyətinizin nəticəsi olaraq beynəlxalq sahədə sizin böyük nüfuzunuz var. Bunu böyük dövlət başçıları qeyd edir, xarici mətbuat və nüfuzlu beynəlxalq qurumların rəhbərləri bildirirlər. Sizi islahçı prezident adlandırırlar. Son 100 ildə Ulu Öndər Heydər Əliyev ilə birlikdə siz Azərbaycan tarixinə düşmüş ən görkəmli siyasi lider sayılırsınız. Azərbaycan vətəndaşları böyük qürur hissi keçirərək xalqımızın belə siyasi rəhbəri ilə bir dövrdə yaşamalarına sevinirlər. Siz müstəqil Azərbaycan dövləti dövlət qulluğu sisteminin yeni bir sivil ənənəsini yaratdınız. Bugün bütün Azərbaycan cəmiyyəti uzun müddət Azərbaycan dövlətçiliyinə xidmət göstərmiş, dövlət qulluğu sistemində məsuliyyətlə və sədaqətlə çalışmış ali vəzifəli şəxsləri ölkə prezidenti tərəfindən hansı hörmət və izzətlə yola salınması prosedurasını haqqında danışır. Bu ənənə inanıram ki, gələcəkdə də dövlət-cəmiyyət münasibətlərində öz xoş izlərini buraxacaqdır. Vəzifəyə təyin olunan insanlar üçün hansı xoş
əhval, rüya baş edirsə, vəzifəni başa vurub təqaüdə gedən insanlar üçün də eyni xoş ovqatı aşılacaqlar. Bu ənənəni yaratdığınız üçün, cənab prezident, siz böyük şəxsiyyət kimi bir daha ucaldınız. Fürsətdən istifadə edib, mənim unvanıma səsləndirdiyiniz bütün xoş sözlərə görə sizə dərin təşəkkürümü bildirirəm. Sizə əmin etməyə özümə borc bilirəm ki, mən Heydər Əliyevlə və onun davamçısı kimi şəxsən sizinlə birlikdə çalışmağı həmişə özümə şərəf saymışam. Bu xidmətin məsuliyyətini həmişə dərindən dərk etmişəm. Çalışmışam ki, mənim rəhbərlik etdiyim sahələrdə bütün işlər yürüdülən siyasətə uyğun olsun. Mənim fəaliyyətimdə dövlətçilik prinsipi bütün dövrlərdə ümdə olubdur. Hesab etmişəm ki, harada işləməyimdən asılı olmayaraq, hər an məsuliyyət hissini gözləmişəm, ciddi, tələbkar və təvazükar olmağa çalışmışam. Əlbəttə, hər bir digər məmur kimi mənim də görə biləcəyim işlərin həddi var və indiyə qədər nəyə nail ola bilmişəmsə, bu vaxtda siz artıq öz fikrinizi bildirmişsiniz. Sizə əmin etmək istəyirəm ki, möhtərəm cənab prezident, bundan sonrakı həyatımda da və fəaliyyətimdə də mən həmişə ümumi liderin siyasətini sizin həyata keçirdiyiniz siyasi kursu rəhbər tutaraq əlimdən gələnə əsirgəməyəcəm. Sizin həyata keçirdiyiniz siyasət Azərbaycan dövlətinin inkişafına və xalqımızın firavan, təhlükəsiz həyatının qorunmasına xidmət göstərir. Ona görə də düşünürəm ki, hansı mövqeydə fəaliyyət göstərməsindən asılı olmayaraq, hər bir vətənini sevən azərbaycanlı bu kursu dəstəkləməlidir. Sizin ətrafınızda olmalıdır və dövlətçiliyə xidmət göstərməlidirlər. Siz Azərbaycan xalqının dövlətinin şərəfli prezidentisiniz. Öz dövlətimizə bütün səylərimizlə xidmət etməliyik və onu qorumalıyıq. Təşəkkür edirəm. Sağ olaraq, Əvəli, mən də təşəkkür edirəm. Xoş sözlərə görə bir də bu mükafat nasibətli ilə təbii ki, çox sağ olun, cənab prezident. Gəlin şəkil çəkdirək.